çox bəsit formada yanaşırlar bəzən Oktay Eloğlu əsərinə təhlil edərkən. Yəni düşünmürlər ki, bu obraz fanatik bir obrazdır. Burada yəni ki, anasını orada qoydu, bacısını burada qoydu, getdi özünü fəda elədi, düzgün eləmədi, gərək gəlib birinci onlar üçün bir ev alaydı, sonra özünə bir dənə villa alaydı, bir dənə maşın alaydı, sonra baxardı ki, vaxtı qalsa nəsə eləyərdi. Buna belə, bu məntiqlə yanaşmaq lazım deyil. Yəni bizim real həyatdakı orta statistik Azərbaycanlı düşüncəmizlə yanaşmaq lazım deyil. Orada o fanatik bir obrazdır. Yəni özünü də fəda eləyir, ailəsini də fəda eləyir ki, bəli, ki təki bu teatr alınsın. Azərbaycan xalqı bu teatrda onu inkişaf etdirən məsələlərdən biridir, maarifləndirən məsələlərdən biridir. Bəli, ona görə o istəyir ki, bu alınsın. Yaxşı. Amma alınması üçün də o qədər də belə deyək də, sadəcə fikrində çabalayırdı. Məsəl üçün, Məcnun Leyli ilə evlənmək belə imkanı var idi, amma deyir, yox, mən eşqimə sadiqəm, Leylidən əl çəkir. Oktay da yəni daha yaxşı işlərlə məşğul olub, səhnəni daha irəli apara bilərdi. Sadəcə deyir, mən özümü fəda edirəm. Biraz anlaşılmazdır. O anlaşılmazdır deyəndə ki, o düz deyirsiniz. Fikir olaraq tam idi, 100% idi, amma fiziki olaraq bunu bacarmırdı. Məsələn, biz o Oktay Cəfər Cabbarlının yaradıcılığını, ümumi məsələlərini keçirdik də əvvəl. Orada onun obrazlarının çox vaxt üçünü qarşılaşdırırlar. Bir Aydın əsəri var, Aydın obrazı var ki, o lap belə xəyalpərvərdir. Oktay obrazı real işlər görməyə çalışır, amma o qədər də mübariz deyil. Amma bir də onun Elxan obrazı var, Od gəlin əsərində. Prototipi Babəkdir. Prototipi Babəkdir. Bunu keçən dəfə kim idi qarışdıran? Babək prototipdir, Elxan isə obrazdır, oradakı obrazdır. Yəni o, bilirsiniz, o cəngavər bir adam idi, igid bir adam idi, döyüşçü adam idi. O daha praktik məsələləri həll edə bilirdi. Amma Oktay həqiqətən burada yəni düşüncə olaraq yenə deyirəm tam idi. Real olaraq da ki, neynəsinə daha yazdıq. Üzüyünü verdi, kasıb adamdır. Elə bir vəzifəsi yox, əli çatan yeri yox. Yəni eləyə biləcək hər şeyi məncə elədi. Amma məncə həm də Firəngiz yıxdı da Oktayı, onun xəyanəti, yoxsa o çox şey eləyə bilərdi bəlkə. Bəli, indi o məsələyə gəlirdim elə. Firəngizin o dırnaq içindəki xəyanəti, niyə dırnaq içində deyirik? Çünki onu məcbur edədilər ki, desin ki, mən səni aktyor kimi sevirdim də, yəni bir belə kişi kimi yox, fərd kimi yox, aktyor oyununa görə sevirdim. Ondan sonra o həqiqətən də sarsıldı. Və o əsərin sonunda Firəngizi öldürərkən, Firəngizi görərkən onun dediyi bir ifadə var idi. Həmişə həyatımın döngələrində qarşıma çıxıb məni məhv edirsən. O da yəni oradan da biz görürük ki, və ondan qabaq da Oktayın belə bir fikrində biz görürdük ki, artıq o qayıtmaq istəyir səhnəyə, biraz belə düzəlmək istəyir. Yenə də Firəngiz onun həyatını belə deyək çevirir. Keçid məqamlarında ortaya çıxır, bəli, sürgün olunur və Oktay bilirsiniz ki, Firəngizə sarsılmanı iblisdəki Arifə də oxşatmaq olarmı? Bəli, ümumiyyətlə bu sarsılma çox ümumi bir ifadədir. Bir çox əsərlərdə rast gəlinə bilər, bəli. Bəs Oktay Firəngizə kasıb varlı həyat vəd edirdimi? Kasıb həyatı gizlədirdimi? Aşkar deyirdi özü. Bildirirdi ki, yəni mən sana həyatı verə bilmərəm. Bəli. Razı olduğunu bildirdi. Bəli, yəni bəs Firəngiz üçün kasıb həyat zəngin həyatdan üstün idimi? Əslində Firəngiz deyirdi ki, müəllim, olsa nə gözəl, Bəli. olmasa da ona qane olurdu. Bəli, o Firəngiz demir ki, kaş biz kasıb olaq. Deyir ki, altın pul nə yaxşı, olsa lap yaxşı. Olmasa da, yəni o ən önəmli məsələ deyil. Doğrudur. Yəni Firəngiz sanki daha real obrazdır. Demir ki, nə pul, nə altın, heç nə lazım deyil bizə, bir dənə quru çörək olsun bəs. Elə sözlər demir. Və bəs o Aslan məktubu hardan tapır? Bu intrigaya səbəb olan məktub. Hardan? Kitabın arasından tapılır müəllim. Kitabın arasından tapır. Kitabın arasından tapır və Sən dedir müəllim düzdür.
Hə. Məntiqə də hardan tapasız ki başqa? Hə, görmək istədiklərinə nail olur. Biraz nail olur. Çünki o ikinci pərdədə fikir verirsiniz, mən o əsərin təhlilində də dedim onu ki, ikinci pərdədə artıq 30-40 qadın gəlirdi. Birinci pərdədə 3-4 qadın gəlirdi. 4 dənə qadın gəlmişdi, 4 nəfər qadın gəlmişdi. İkincidə isə 30-40 nəfər gəlir. Yəni buradan da belə nəticə çıxara bilər ki, yəni qadınların gəlməsi o demək ki, gör kütlə nə qədər artıb ki, hətta 30-40 nəfər qadın belə gəlir. Bəli, müəyyən işlər görürdülər və plus da yox, o ikinci pərdənin əvvəlində 1 il sözü keçir. 1 il sözü keçir ki, 1 il bundan qabaq 3-4 nəfər gəlirdi, indi isə 30-40 nəfər gəlir. Və bir də orada bir məsələ var ha, elə ikinci pərdədə. Bu orta məktəb proqramında və yaxud da dildə toxunulmayan bir məsələdir, amma sırf orijinalın özündə var ki, o resenziya məsələsi. Resenziyada siz görürsünüzmü? Sırf Oktayın hesabına olsa da yenə də teatr tamaşalarını tərifləyirdilər. O birislər düzdür. Onlar bir iş görmürdülər, amma ən azı Oktayın hesabında bir iş görülürdü. Məsələn, orada Tamaranın nəyi tənqid olunurdu resenziyada? Başmaqları, başladıqları. Bəli. Tamara gedib Tamara bu həyatı yaşasaydı, o bilərdi ki, bizdə belə şey olmaz. Bəli, bəli. 2 dənə orada məsələ tənqid olunur Tamara cəhətdən. Bir sözləri səhvliyi, bir də başmaqları. Bəli, orada elə Oktay o məsələdə də partlayır ki, yəni o deyir, mənə ürəyin sağda olmağını deməmişlər. Ən xoşuma gələn epizodlardan biridir o. Yəni Oktay ona yanır ki, bu bir milli aktrisa olsaydı, heç ona demək lazım değildi evə girəndə başmaqlarını çıxarırsan. O, sən deyirsən, bu da əzbərlik ki, ha, evə girəndə çıxarırdım, yoxsa çıxanda çıxarırdım, yoxsa evin ortasında çıxarırdım, yadından çıxır axı. Amma milli obraz olsaydı, yəni milli aktrisa olsaydı, heç ona o şeyləri başa salmağa ehtiyac yox idi. Daha rahatını oynayacaqdı və Oktay tamam... Hə, bəli. Mən deyir ki, öz milli qadınımız olsaydı, başmağı en sonunda çıxarmalı olsaydı, o da əvvəlində çıxarardı. Hə, yəni onu da sırf Tamaraya. Bəli, biraz təskinlik olsun deyə deyir. Amma Tamaranın istedadını dəyərləndirirmi, yüksək qiymətləndirirmi Oktay? Deyir ki, sən burada aktrisa yoxdur deyə iştirak edirsən, yəni talantlı biri deyilsən. Bəli. Yəni, Azərbaycanca bilən biri yoxdur deyə. Azərbaycanca danışmağına xüsusi rol olur. Bəli, Azərbaycanca sən danışa bilirsən və Azərbaycanlılar da çıxıb oynamırlar axı teatrın səhnəsində. Vüqar müəllim, mən bir sual yarandı. Bəli. Keçən dəfə də biz bunu təkrar olaraq da keçəndə yenə orada dayandım. Burada bir məsələ var ki, o əlini qarnına tutub, sonra bir-birlərlə arada dialoq gedir ki, həkimdən getdim, soruşdum, yox, məhz ürək sol tərəfdədir. Bunu zarafatyana deyirlər, yoxsa həqiqətən bu cür biliklər, yəni sadə biliklər olmadığından teatrda belə bir məsələlər danışırlar? Bəli, zarafatyana demirlər. Elə həqiqi mənada deyirlər ki, yəni indi bizə biraz qəribə gəlir 21-ci əsrdə ki, yəni ürək hardadır? 5 yaşlı uşaq da himn oxuyanda bilir ki, əlini hara qoymaq lazımdır. Yəni indi bu bizim üçün adi məsələdir. Necə ki 5 yaşlı uşaq, 6 yaşlı uşaq bütün hərfləri tanıyır. Amma onlar hərf də tanımır da o dövrün insanları. Belə sadə məlumatlara da malik deyirlər. Əsərdə də bu zarafatla göstərilmir. Çoxlu zarafat məqamları var əsərdə, düzdür. Amma burada zarafat eləmirdilər. Yəni çünki o deyir ki, bayaq dediyim kimi, mənə deməmişlər axı ürək sol tərəfdə olur. Gərək onu deyə, günah olardı ki, mənə deməyiblər, ürək sol tərəfdədir. Mən də ona görə qarnımı tutdum məsəl üçün. Bəli. Yaxşı. Çox sağ olun. Arda zarafatlar gedirdi deyə ona görə çaşdım. Bəli, bəli. Sağ olun. Ümumiyyətlə, bu Cəfər Cabbarlının böyüklüyüdür. Mən onun bütün dramatik və epik əsərlərini oxumuşam. Şeirləri biraz uşaq vaxtı oxumuşam da, təbii ki, indi vaxt yoxdur. Uşaq vaxtı şeirləri maraqlı gəlməyib. Amma epik və dramatik əsərlərin hamısını oxumuşam. Yəni həqiqətən istedadlı adam olub. Elə Oktay kimi bir yaradıcı insan olub da, özünü fəda eləyən, yaradıcı, nəsə qrup yaradan az yaşayıb da, hayif ki az yaşayıb. Çox yaşasaydı yəqin ki, daha da gözəl əsərlər yaradardı. Və bu əsərdə
Hə, 17 yaşında pyes yazıb, bəli. Miq mövzularda artardı təbii ki. Bəli, o ayrı məsələ. O bir söhbət var, deyir, Mozartdan soruşublar ki, mən 13 yaşlı uşaq soruşub ki, mən necə simfoniya bəstələyə bilərəm? Deyib, sən bəstələyə bilməzsən. Deyib, axı, bəs sən 13 yaşında bəstələyirdin. O da deyib ki, mən bəstələyirdim də, gedir kimdənsə soruşmurdum necə bəstələyə bilərəm. Yəni, 17 yaşında adam pyes yazıbsa, kimsə deyə bilər ki, mən də oturub 17 yaşında pyes yaza bilərəmmi görəsən? Onu o salı özünə verirsənsə, yaza bilməzsən də, o gəlməlidir. Yaradıcı bir işdirsə, hə, onu özün yazırsan. Yəni demirsən ki, oturum bir dənə pyes yazım, yəni yazım da, elə deyil. O gəlirsə, o avtomatik o əsər yaranır. Və Cəfər Cabbarlıyla bağlı o 9-cu sinif kitabında bir dənə mətn var Azərbaycan dilində. Shakespeare'in əsərindən tərcümə edir. Necə tərcümə edeyim? Axırda olum ya ölüm ifadəsini tapır ki, çox yerinə oturur. Həm bədii baxımdan, qafiyə baxımdan, həm də ki, lakoniklik baxımdan. Həqiqətən o sözləri tapmaq hər adamın işi deyil. Yaxşı. Deməli,